ədalətli bir nəticə gözləmirəm. Bu sifarişli bir məhkəmədir, sifarişli bir həbsdir. Əvvəl Zeynallıda, Elnur Şükürovda sifarişli şəkildə bu siyasi göstəriş verilir, sifariş verilir, bunları həbs ediblər. Niyə? Bunlar birbaşa Azərbaycan Respublikası Prezidenti səlahiyyətini icra edən hazırki İlham Əliyevin təyin elədiyi məmurları tənqid ediblər, onların cinayət əməllərini açıb töküblər. Ona görə də onlar həbs olunub. Bu, mən əvvəl Zeynallının məhkəmədən bir verdiyi izahatı oxudum. Mən onda burada yoxdum, Azərbaycanda deyildim, xəstə idim, başqa yerdə idim. Mən onu oxudum, əvvəl Zeynallı orada deyir ki, mən məmurların, Azərbaycandakı o məmurların, yüksək çinli məmurların məhbusuyam. Amma mən elə hesab edəmirəm. Mən elə hesab edəmirəm. Əvvəl Zeynallı qismində, əvvəl Zeynallı çapında olan bir jurnalistin həbs olunması hər hansı bir məmurun işi deyil. Ya ölkədə doğrudan da boyunlarını almalıdırlar ki, ölkədə dərəbəylikdir. Hər kəs istəsə kimisə, hansı məmur istədiyi adamları həbsə göndərə bilir. Ya bunu boyunlu almalıdırlar, ölkənin prezidenti yoxdur. Ya da ki, bu mövqe düzgün deyil. Ölkənin prezidenti varsa, bu çapda insanlar mühakimə olunursa, mütləq ölkənin prezidentinin bundan məlumatı olmalıdır, razılıq olmalıdır. Razılıq olubsa, deməli, bu məmur məsələsi deyil, birbaşa siyasi məsələdir və siyasi göstəriş nəticəsində həbs olunublar. Bu məhkəmədən də heç nə gözləmirəm, yaxşı mənada heç nə gözləmirəm. Çünki görürəm ki, prosesin gedişi ədalətsizdir. Hakim məsələni hansı tərəfə çəkmək istəyir, prokuror məsələni hansı tərəfə çəkmək istəyir, hamısı aydındır. Məlumdur ki, bütövlükdə Azərbaycanda hüquq mühafizə orqanları bütövlükdə, məhkəmə də onların içərisində bütövlükdə birləşiblər ki, bu adamları cəzalandırsınlar. Həmişə olduğu kimi. Siyasiləri nə tərk istəyiblər ki, hamısı birləşib, bir təşkilat halında birləşiblər. Də burada hakimiyyətin qolları yoxdur ki, məhkəmə ayrı, ki, müstəqil mövqeyini ifadə eləsin və s. Elə bir şey təbii ki, yoxdur Azərbaycanda. Kimlə soruşsan, uşaqdan da soruşsan, artıq bunu deyil. Ona görə də birbaşa bunlar hamısı birləşiblər, bir təşkilat şəklində birləşiblər, bir qrup şəklində birləşiblər. Bu hakimiyyətin əleyhinə, bu hakimiyyəti ifşa eləyən, onun cinayətlərini ifşa eləyən insanları həbsə göndərmək üçün, məhbus eləmək üçün bunlar hamısı birləşib. Məhkəmənin də gedişi onu göstərir. Mən ilk öncə qeyd etmək istəyirəm, bugün zalda əməliyyatçılar vardı. Hər an əməliyyatçılardı bilmirəm. Yəni, məhkəmədən icazə almadan çəkilişlər aparırdı. Və bunu biz qabardacaq və buradan məhkəmənin sədri İsmail Xəlova da səsləndirəm. Və eyni zamanda sədrliyi edən, işə sədrliyi edən hörmətli Əli Məmmədova da səsləndirəm. Bu necə olur? Onlara kim icazə verib ki, prosesə qatılan şəxslərin özəl həyatıdır? Yəni, məhkəmədən icazə alıblar mı? Alıblar kimlərdir, buna aydınlıq gətirsinlər. Və hansı orqan üçün çəkirdilər, buna da aydınlıq gətirsinlər. Düzdür, çəkiləcək bir şey yoxdur, lap səsinizi də yazsınlar, problem yoxdur. Yəni, mən bilmirəm, bu penitensiyar xidmətin əməliyyatçıları idi, prokurorluğun əməliyyatçıları idi. Mən bilmirəm, haranın əməliyyatçılarıdır, amma ki, telefonlardan istifadə edib kütləvi halda çəkiliş vardı. Məhkəmədən icazə almadan bu hansı qaydada olur? Hörmətli Əli müəllimə növbəti müraciət eləyəcək bu məsələ aydınlıq gətirsin. Belə də çəkiləcək bir şey yoxdur. Haq sözü, ədalət sözü açıqdır. Bu təkcə içərdəki iştirakçıları çəkirdi, yoxsa ailə üzvlərini də çəkirdi? Yəni, mənə olan məlumata görə, hətta vəkilləri belə çəkirdi. Ailə üzvlərini, vəkilləri? Bəli, hamını. Hamını çəkirdi. Bu necə olur ki, adi bir məqamda telefona zəng gələndə ona nəzarətçilər müdaxilə edir, bu əməliyyatçılar kim şərait yaradır, bunu aydınlıq gətirilməlidir. Bu əsas məqamlardan biri. İçəridə bir məsələyə də qayıdaq. İçəridə nəzakət bu Baş Prokurorluğun İstintaq İdarəsi bütün mətbuata yayıbdır ki, Əvəz Zeynallı Sumqayıtın icra hakimiyyətinin köməyi ilə nəzakət nəyi vaydı? Cəfərova. Nəzakət Cəfərovadan Əvəz Zeynallı küllü miqdarda pul alıb, şərikli Elnur Şükürovla bu məsələni qruplar. Bu məsələ darmadağın oldu burada, Aqil bəy. Siz özünüz deyin ki, vəkil olaraq necə görürsünüz? Əlbəttə ki, prosesdən bağlı. Bugün ifadəsi ilə bağlı. Bugün şahidlərlə bağlı iki şahid gəlmişdi.
Nağım əllim gəlmişdi, bir nəzakət Cəfərova gəlmişdi. Nağım əllim hansı ki Azər Afta yolla bağlı məsələ idi, hansı ki adamın yanacaq doldurma məntəqəsi sökülmüşdü və əvvəl Zeynalının iki dəfə verilişinə çıxdıqdan sonra bu məsələ həllini tapmışdı və bugünkü gündə də məsələ müsbət yöndə birinci instansiya məhkəməsi xeyrinə qərar qəbul edib. O dedi ki, bu məndən şikayət olunmuşdu Daxili İşlər Nazirliyinin baş mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsinə və ondan sonra mən özüm şəxsən qərara gəldim ki, bu məsələni daha ictimailəşdirməyim. Çünki Əvəz Zeynalın verilişinə çıxdıqdan sonra buna ümidlərim artmışdı və Əvəz Zeynalın məndən hər hansı bir təmənna güdmədən o verilişləri silsilə şəklində canlı yayım qaydasında işıqlandırıb və ona təşəkkür elədi və nəticə olaraq Əvəz Zeynalının verilişlərində növbəti məqamlarda bu məsələnin işıqlandırılmamasının əsas səbəbi kimi özünün daxili verdiyi qərara əsasən olduğunu qeyd etdi. Hansı ki, bundan əvvəl də Azər Avtoyolun nümayəndəsi qeyd edirdi ki, güya Əvəz Zeynallı onlardan rüşvət aldıqdan sonra bu məsələni işıqlandırmaqdan yayınıb, amma bu tam farş oldu. Digər tərəfdən Nəzakət Cəfərova, hansı ki, Sumqayıtda ev sahəsinin arxasında olan yerin özəlləşdirilməsi üçün məsələ ilə bağlı münasibət bildirdi. Dedi, məni 3 dəfə baş prokurorluğa aparıblar və Əvəz Zeynallı ilə mən ümumiyyətlə eyni o şirəli tanımıram və onların əleyhinə məndən ərzə aldılar, o mənim iradəmi əks etdirmir və məni sadəcə orada aldatdılar ki, yəni bu onların əleyhinə istifadə olunmayacaq və ümumiyyətlə mən işimlə bağlı ya Eynur Şükürova ya Əvəz Zeynallı hər hansı bir kontakta keçməmişəm və bir şey məqamda qeyd etdi ki, bundan əvvəl də ona yaxınlaşaraq müəyyən şəxslər evinin məsələsinin həll olunmasında Əvəz Zeynallının adının hallandırılmasını təklif ediblər və o bundan qəti olaraq imtina edib və bugünkü gündə də gəldi istintaqın mövqeyini alt üst etdi və nəticə olaraq və biz də Baş prokurorluğun istintaq idarəsinin əməkdaşları barədə, hansı ki istintaqın gedişatına təsir edib, öz səlahiyyət mövqelərindən sui-istifadə etməsi nəticəsində istintaq materiallarında saxtakarlığı olub, şəxslərin iradəsini əks elətdirilməyən məlumatlar olub, onunla bağlı müraciət etmişdik ki, xüsusi qərarda çıxarılsın. Məhkəmə də yenə o qənaətə gəldi ki, bu axırda məcmu halda qiymətləndiriləcək və məcmu halda qiymətləndirilən zaman ona qiymət veriləcək. Yəni bu qədər. Yenidən vəsadət qaldırasınız məhkəmənin sonunda və yaxud baxmaya. Bu vəsadətlər var, baxılmamış saxlanılır. Hər kəsə bəllidir. Bugün proses iştirakçıları hər kəsə bəlli oldu ki, kim və hansı məqamda bu işdə Əvəz Zeynallı və Elnur Şirovun belə deyim də rabitə yaratmaq üçün hansı yolları əl atıb, hansı təzyiqlərdən istifadə edib. Baş prokurorluğun məqsədi bu millətə zülm eləməkdir. Bu milləti qaçqın salmaq niyyəti var. Bu milləti bu ölkədən küstürməkdir. Bax, görürsən, nələr baş verdi. Bilmirəm, içəridə idiniz, içəridə döydünüz, dinlədiniz, dinləmədiniz. Gör, Elnur nədən ittiham olunur? Nə üçün ittiham olunur? Kömək elədiyinə görə ittiham olunur, kömək elədiyinə. Amma pulu götürüb qaçan adam qalıb, Elnurla əvəzindən bu günləri soruşurlar ki, bu nə hadisə? Pulu götürüb çıxıb gedib, ondan soruşan yoxdur, onu axtarıb tapan yoxdur. Bu ölkənin əlində nə işdir ki o? Həmin adamı axtarmaq, tapmaq, üzə çıxartmaq. Elnur müəllim, Əvəz müəllim məzlumların yanında olduğuna görə, məzlumlara kömək elədiyinə görə, onların dadına yetdiklərinə görə, onları istiqamətləndirdiyinə görə, yol göstərdiklərinə görə belə bu günləri Elnurla Əvəz müəllim ittiham olunur. Amma pulu götürüb qaçan qalıb və ölkənin əlində nədir ki onu? Mənim oğlum şəxsən. Elə Əvəz Zeynallıdır, belə güman eləyəm ki. Haqsız yerə bir ildir saxlayıblar, əzab verirlər. Tək mənim oğluma yox, onun 300 nəfər familiya daşıyıcılarına və 30 nəfərdən ibarət ailə üzvlərinə. Əzab veriblər, işgəncə veriblər. Onun haqqın dövlətdən yox. Dövlət inanmıram onun haqqını ala. Ona verilən haqsız cəzanın cavabını verəm. Mən onun cavabını ilahi qüvvədən gözləyəm. Allah onların cəzasını verəcək. Allah onları, mən elə başa düşünəm ki, yerlə yeksan eləyəcək. Onları orada haqsız saxlatdıranlar. Başqa nə deyə bilərəm? Bizim ümidimiz bir dənə haqqa, bir dənə ədalətədir. Ədalət istəyirik. Elə indi bu dəqiqədə Əli müəllimdən dönə-dönə. Dönə-dönə haqq ədalət istəyəm. Çünki məhkəmənin sədri odur, aparıcı qüvvə odur. Orada görürsünüz, prokuror
dövlət ittihamçısı hansı ciltlərə düşür? Hansı formalara düşür? Ha qardaş, burada bunlar dövlət əmlakını dağıtmayıb. Bunlar yerartı sərvətləri dağıtmayıb. Bunlar yerüstü sərvətləri dağıtmayıb. Bunlar nə edirlər? Sən bunlardan bu qədər iddia ilə danışırsan sən bunlarla. Nə edirlər bunlar? Kim nə edir burada? Əvəz müəllim nə edir? Elnur müəllim nə edir? Bax, məni düşündürən suallar bunlardır. Sən dövlət əmlakını dağıdanlarla elə danışmırsan, bunlarla danışırsan. Bax, sən düşmən kimi danışırsan sən Əvəz müəllim. Əvəz müəllim kimə nə edir? Nə qayırıb? Sən düşmən kimi danışırsan Elnurla. Kəsin onun səsin, kəsin o birisinin səsin. Niyə kəsilməlidir səsi? Nədən ötürü kəsilməlidir? Heç olmasa bu sözün deməlidir ki. Eşidirlər, eşidirlər, eşidirməzlər qardaş. Onsuz da biz, nə deyim, valla, ümitsizlik də bu prokurorun gördüyü işlərə baxıb ümitsiz yaşayırıq. Biz bilirik ki, burada kartof kimi satılır. Yəni, içəri girirsən, pulu verirsən, görüşü alırsan. Biz bilirik ki, burada kartoşkanı, soğanı necə satırlar? Görüşü elə satırlar. Penitensiyar o xidmətin, o necə deyərlər, Bakı İstintaq Təcridxanasında telefonla danışıqları kartof, soğan kimi satırlar. Yəni, biz bu sistemi bilirik, gözəl bilirik. Amma insanlıq halı var. İnsanlıq halı var. 5 dəqiqə ilə Əvəz Zeynalı öz övladları ilə görüşüb xaricə gedirlər. Neçə dəfə bildirdik? Vermədilər, vermədilər. 5 dəqiqəlik görüş istədik, vermədilər. Siz nə istəyirsiniz? Yəni, güya ki, bizə təzyiq eləyirsiniz, özünüzü batırırsınız. İki qarışıq Fitrət Məmmədov olmaqla, iki qarışıq Kamran Əliyev. Kamran Əliyev, sənin quraşdırdığın bütün iddialar, sənin o Teymur Qaralov, Qarayev, o balaca Qaralov böyüdürlər də, Zakir Qaralov yetişdirirlər. O Teymur Qarayevin istintaqı, bilirsiniz, burada nə bərbat vəziyyətə düşür? Bir-bir bu məhkəmə prosesləri mətbuata çıxacaq. Siz bunun altında qalırsınız, fərqindəsiniz. Hamısının altında qalırsınız. Bu məhkəmələr sübut edir ki, Əvəz Zeynalı ilə Elnur Şükürov siyasi sifariş əsasında tutulubdur. Elnur Şükürov Kərəm Həsənovla bağlı Cəllabadda nə yazmışdısa, nə danışmışdısa, bugün Cəllabadda o proses gedir. Başdan ayağa qədər hamı bir-bir məsuliyyətə cəlb olunur. Biz nə danışmışıq ki, biz mətbuatıq. O cümlədən də Əvəz Zeynalı. Adları çəkməsin, flankəsin adını çəkməsin, flankəsə bir söz deməsin deyə adamı susturmaq üçün içəri atıb, özə ona saxta ittihamlarla nə bilim, iş belə gülməli bir şeydir. Siz məhkəmədə oldunuz, burada bu qədər adam oldu. Bir nəfər desin ki, biz inandıq ki, Əvəz Zeynalı burada rüşvət alıbdır və yaxud rüşvətlə bağlı bir məsələ var burada. Utanmırsa siz, siz 11 aydır mətbuata istintaq materiallarını yayıb, qara piyar işləyirsiniz ki, Əvəz Zeynalı filan kəslərdən pul götürüb. Gəlin də canınız çıxsın həmin mətbuat. Gəlin oturun məhkəmədə görün həmin o yazdıqlarınız düzdür yoxsa yox. Sərf eləmir axı, sərf eləmir. Siz elə çıxır ki, bu yolda keçən istənilən adamı gətirib burada, nə bilim, oxuya bilərsiniz, hökum oxuya bilərsiniz, həyatından çala bilərsiniz. Çala bilərsiniz və sizə elə gəlir ki, bunların üstü örtüləcək, heç kəs danışmayacaq, elə şey yoxdur. Danışacaq, hüquqlarımızla müdafiə eləyəcək. Əvəz Zeynalı dəfələrlə orada soruşdu, Ədalət naminə həmrəylik komitəsi yaranıb, Əvəz Zeynalı oranın koordinatorudur. Bir-bir soruşdu, filan kəs haradadır, filan kəs adlarını çəkmək istəmirəm, münasibətlərimiz var. Bir-bir soruşdu ki, bu məhkəmədə olmalıdırlar, hüquq müdafiəçiləri. Ombudsman aparatından mənə zəng elədi Pərvin adında adam. Dedi ki, Məlad xan, narahat olmayın, biz gəlib məhkəmədə iştirak eləyəcək. Haradaydınız? Səbinə Əliyev, Vagif Xaçaturyanla şəxsən gedir, görüşür. Əvəz Zeynalının dalına 3 dənə uşaq göndərir. Bu boyda uşaqlar. 15-16 yaşında az qalı uşaqları göndərir. Gedin Əvəz Zeynalı ilə danışın. Onların nə səlahiyyəti var, onların nə dili var, nə dişi var ki, getsin Əvəz Zeynalı kimi adamla danışsın. Səbinə Əliyeva, özünü dolamısan, yoxsa bizi dolamısan? Yetərlidir də, bəsdir də bu xalqı barmağınıza doladınız. Gəlsinlər, min dəfə dedim, ombudsman aparatı gəlsin məhkəmələrdə iştirak eləsin. İnsan hüquqları üzrə müvəkkil deyilsiniz siz. Siz bu dövlət büdcəsindən maliyyələşirsiniz. Mən bugün də vergi ödəyirəm. Mənim vergilərim hesabına orada dayanmışsınız. Gəlin onun hesabına heç olmasa iki dənə həmin o uşaq burnundan, ağzından südüyü gələn uşaqları gətirin, qoyun, ora qoy, oturub baxsınlar, görsünlər. Əvəz Zeynallıya o ittihamlar ki var, yekə dağ boyda düzəlmişiz. Hansı təsdiq olunur burada? Utanın, ayıbdır. Bir heç olmasa özünüzə çəki düzən verin. Siz dövlət müəssisəsində oturmuşsunuz, dövlətin vəzifəsini daşıyırsınız, səlahiyyət verib dövlət sizə. Qorxularından gəlmir. Biri Bəylər Əyubovun qorxusundan gəlmir, biri Kərəm Həsənovun qorxusundan gəlmir, biri Fuad Ələsgərovun qorxusundan gəlmir. Niyə qorxursunuz?
Siz özünüz ayrı-ayrılıqda bir dövlət müəssisəsiniz. Gəlin, iştirak edin burada. Yoxsa ki, 5 aydan sonra Səbinə Əliyevaya çatacaq ki, Məlahə Zeynallı Ağır Cinayətlər Məhkəməsinin qabağında etiraz bildirib, bir dənə uşağı zəng elətdirəcək ki, Məlahət xanım, sizin etirazınız nəyədir? Ayıb deyilsə, işinizlə məşğul olun. Mən sizə nə tələb edirəm? Mən demirəm ki, gəl mənim evimdə iş gör. Mən deyirəm ki, sənin işindir bura. Gəl burada iştirak elə məhkəmədə.